Son vaxtlar əmək müqaviləsinin bağlanılması və xitam verilməsi ilə bağlı məhkəmələrə müraciətlər daxil olur. Əmək müqaviləsinə hansı hallarda xitam verilə bilər? İşə götürən istədiyi vaxt işçini işdən azad edə bilərmi? Bu kimi suallar bir çoxlarını maraqlandırır. Ümumiyyətlə, qanunvericilikdə əmək müqaviləsinə xitam verilməsinin əsasları göstərilib. Əmək müqaviləsinin müddətinin qurtarması, tərəflərdən birinin təşəbbüsü, tərəflərin iradəsindən asılı olmayan hallar və digər hallar. Qanunvericilikdə nəzərə tutulan bu hallardan işə götürənin və ya işçinin təşəbbüsünə əsasən əmək müqaviləsinin pozulması nəzərə tutulur. İşə götürən tərəfindən əmək müqaviləsinin pozulmasına aiddir müəssisənin ləğv edilməsi, işçinin tutduğu vəzifəyə uyğun olması barədə səlahiyyətli orqanın qəbul etdiyi qərar və yaxud da işçinin deyək ki, əmək intizamına riayət etməməsi və s. kimi bu kimi hallar. Bundan başqa dövlət büdcəsi ilə maliyyələşən orqanlarda işləmənin son yaş həddinə çatma və ya işçinin azadlıqdan məhrum etmə barədə qanuna qüvvəyə minmiş məhkəmə hökmü olduqda əmək müqaviləsinə xitam verilir. İşdən çıxarılması ilə razılaşmayan şəxs məhkəməyə müraciət edə bilər. Hərbi xidmətlə bağlı işdən getmiş işçinin hərbi xidmətdən qayıtdıqdan sonra öz əvvəlki işində işləmək arzusu olduqda, işə götürən tərəfindən əmək müqaviləsinə xitam verilmiş işçi bununla razılaşmadıqda qanunvericiliyə əsasən onun hüququ vardır ki, işə bərpa olunmasına dair məhkəmədə iddia qaldırsın və işçinin iddiasına məhkəmədə baxılaraq qanuna müvafiq qaydada qətnamə çıxarılır. Əgər məhkəmə tərəfindən hesab olunarsa ki, işçi öz əvvəlki işinə bərpa olunmalıdır, məhkəmənin qüvvəyə minmiş qanuni qətnaməsi ilə işçi əvvəlki işinə bərpa oluna bilər. İşçilərin sayı və ya ştat ixtisar olduqda qanunvericilikdə nəzərə tutulmuş qaydada işçilərə əmək haqqı məbləğinin qanunvericilikdə müəyyən edilmiş misli qədər birdəfəlik müavinət ödənilir. Sevinc Nəsibli, Şəlalə İtibarqızı, Fərid Əhmədov, Şəki.